inhisar və haqsız rəqabətə yol vermə hallarının qarşısının alınması və rəqabət mühitinin formalaşmasında yeni müasir tənzimləmə riayət olunması da dövlət xidmətinin diqqət mərkəzində saxlanılır. Bu istiqamətdə dövlət xidmətində aparılmış təhlil və araşdırmalar nəticəsində rəqabət mühitinə mənfi təsir göstərən bazar subyektlərinə qarşı 22-ci ildə qaldırılmış işlərin sayı 21-ci illə müqayisədə 3 dəfədən çox artmışdır. Təbii insanlara dövlət nəzarəti sayəsində görülən işlərin məqsədi isə təbii insan subyektlərinin iqtisadiyyata mənfi təsirinin aradan qaldırılması və istehlakçıların mənafələrin qorunması kimi təsbit olunur. Bu məqsədlə dövlət xidməti tərəfindən ön planda tutularaq müvafiq nəzarət tədbirləri həyata keçirilməsi təmin edilmişdir. Nəticə itibarilə bu istiqamətdə istehlakçıların, o cümlədən də sahibkarlıq subyektlərinin müraciətləri 21-ci illə mübahisədə 3 dəfədən çox artmışdır. Təbii insan subyektlərinin zəruri dövlət xidmətlərinə bərabər girişinin təmin edilməsi, sahibkarlar üçün inzibati maneələrin aradan qaldırılması, dövlətin və cəmiyyətin maraqları nəzərə alınmaqla təbii insar sahələrinin təbii insarçılıq vəziyyətdən rəqabətli bazar vəziyyətinə keçməsi və dövlətə məxsus müəssisə və müəssisələrin məhsul və xidmətlərinin bazarlarda payının azalması bu sahədə tənzimləmə siyasətinin əsas prioritetlərini təşkil edir.